Bakıda və Abşeron yarımadasında iyulun 14-də hava şəraiti yağmursuz keçəcək. Milli hidrometeorologiya xidmətindən verilən məlumata görə mülayim şimal-qərb küləyi axşam arabir güclənəcək. Havanın temperaturu gecə 22-26 dərəcə, gündüz 33-38 dərəcə isti olacaq. Bakıda gecə 24-26 dərəcə, gündüz 35-37 dərəcə isti olacaq. Atmosfer təzyiqi 756 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 45-50% olacaq. Azərbaycanın rayonlarında sabah hava yağmursuz olacaq. Şərq küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 21-26 dərəcə, gündüz 35-40, bəzi yerlərdə 42 dərəcə isti, dağlarda gecə 8-13 isti, gündüz 26-31 dərəcə isti olacaq.